Show News-a baxırsınız, maraqlı xəbərlərimiz çoxdur, lakin sırada gələn xəbərimiz çox iddialı açıqlamalarla boldur. Fərdin Abıyeva ərə gedir. Ağatlı olan gəldi, çıxdı. O, gizli eşk yaşayır. 6 aydır belə bir şey var. Pərvin artıq nişanda edib. Yarım karat olmalıdır. O, niyə hər şeyi gizli saxlayır? Gizlətmək lazımdır axı. Cütlük arasında nələr yaşanır? Qısqanma da, mən tanıyır, başa düşür. Cazibədar aktrisa Pərvin Abıyeva kameramız önündə bir görünürdü ki, lap can alırdı. Bir baxan deyirdi, dönün, bir də baxım. Aktrisanın cazibədarlığından ətrafdakı insanlar ondan gözünü çəkə bilmirdi. Bir müddət öncə aktrisa Pərvin Abıyevanın tədbirlərin birində yaraşıqlı bəylə görüntülənməsi gündəmin əsas mövzusu olmağı bacardı. Hətta bu şəxslə sevgi yaşadığını düşünənlər də oldu. Bax, nə deyorum, gizləmiyorum, sənsiz yaşamaq zor geliyor bana. Hər an içimdəsin, hər an kalbimdəsin, seni seviyorum, seviyorum. Show News komandası aktrisa Pərvin Abıyevanı görər-görməz həmin görüntüdəki oğlanın həqiqətənmi Pərvinin sevgilisi olub-olmadığı ilə maraqlandı. O şəxs mənim sevgilim deyildi, yazıqa ara yerdə problemlər yarandı. Çox yaxın bir insandı mənə, həddindən artıq. Gecə boyu o şəxsin aktrisanın yanından ayrılmamasına da Pərvin bax bu cür don geyindirdi. O hamıdan tez gəldiyinə görə, o biri dostlarım gəlinə qədər mən onu məcbur yanımda saxladım. Sonra o biri dostlarım, qızlar, hamısı oğlanlar yığışandan sonra hamısı bir yerdə olublar. Bizdəki, məndəki öz dostlarımın sırasında oturub hamısı ilə birgə baxırdım. Altı aydır eşk yaşadığını dilə gətirən Pərvin sevgilisinin anlayışlı olduğunu da etiraf etdi. Qısqanma da, mən tanıyır, başa düşür. Çatlayanlar, patlayanlar, kıskananlar bir dursun. Bəs görəsən, aktrisa sevgilisinin üzünü niyə heç kəsə göstərmir? Konkret bir şey olmamış ortalıqda istəmirəm hər şeyi hamıya elan edeyim. Gizlətmək lazımdır. Müsahibə zamanı Pərvinin barmağındakı üzük də diqqətimizdən qaçmadı. Bunun kim tərəfindən hədiyə olunduğunu soruşduqda isə... Bu başqa üzükdür artıq, bu başqadır, o başqaydı. Bu başqadır. Onu kim hədiyə edeyim? Eliblər də. Eliblər. Xatirimi çox istəyən dəyərli bir insan. Heç mi qısqanmır o insan sizə? Elə o insan özlü bəlkə, niyə gərək mən deyim, açıqlayım nədir? Ər o insansa deyin o insansa. Demirəm də. Mən lazımdır, sonra öz başım, oturduğum elə başım ağrıdım, demirəm. Nə qədər qiymət olar onun? Yarım karat olmalıdır, amma belə bilmirəm qiyməti nədir. Toy var ya yox sualı isə Pərvini lap qıcıqlandırdı. Nə bilim, qismət inşallah. Bak, keçən dəfə də deməmişdim konkret bir şey. Yenə belə elədiniz, heç nə yoxdur, gətmirəm ərə. Aktrisanın bilərəkdən diqqət mərkəzində qalmaq istədiyini düşünənlərə Pərvin elə Show News vasitəsilə cavab verdi. Bilərəkdən etmirəm, çünki hər şey göz qabağındadır, yəni bilərəkdən niyə eləyim ki? Sadəcə olaraq hər qadın kimi, hər insan kimi gözəl görsənməyə çalışıram, şıq görsənməyə çalışıram. Bu da biraz... O da gözə gəlimlilikdən irəli gəlir deyərdim. Gözəlliyi sən demə Abıyevanın başına əməlli başlı dərd bəla olub. Gözə tez-tez gəlirəm, hə? Heç gözdən çıxıram ki, gəlimdə. Çıxıram, ya oramı, buramı partladıram. Məsələn, ən son ağzımı partlatmışam, məsələn, dodağımı. Nə vaxt olub bu? Bir ay olar, qaladan sonra. Həmin o qaladan sonra? Hə, ən son ki, qaladan sonra.